Euler Venn diyagramını tamamlayan bəndi müəyyən edin. Diyagramdan aydındır ki, biz burada ağzı bir çala və acınoxur gölləri üçün oxşar xüsusiyyəti müəyyən etməliyik. A. Okean səviyyəsindən aşağıda yerləşir. Ağzı bir çala gölü okean səviyyəsindən aşağıda yerləşsə də, acınoxur gölü okean səviyyəsindən yuxarıda yerləşir. B. Çay dərə mənşəlidir. Bu göllərdən ağzı bir çala gölü lagun mənşəli, acınoxur gölü isə tektonik mənşəli göldür. C. Ətrafında düzən meşə landşaftları yayılmışdır. Ağzı bir çala gölünün ətrafında bataqlı landşaftı, acınoxur gölünün ətrafında isə yarım səhra landşaftları mövcuddur. D. Yarım səhra və quru çöl iqlim tipində yerləşir. Cavab məhz D bəndidir, çünki həm ağzı bir çala gölünün ətrafında, həm acınoxur gölünün ətrafında yarım səhra və quru çöl iqlim tipi formalaşmışdır. E distraktoruna da nəzər yetirək, Böyük Qafqaz təbii vilayətində yerləşir. Ağzı bir çala gölü Böyük Qafqaz təbii vilayətində yerləşsə də, acınoxur gölü Kür çökəkliyi təbii vilayətində yerləşir. Ölkələrə uyğun gələn adaları müəyyən edin. Burada ölkə kimi İspaniya, İtaliya, Rusiya və Amerika Birləşmiş Ştatları verilmişdir. Adalar isə Aleut adaları, Kanar, Vrangel və Sardiniya adasıdır. İspaniyaya aid olan ada verilmiş adalardan Kanar adalarıdır, yəni 1-ə B. İtaliyaya aid olan ada isə Sardiniya adasıdır. Bu zaman 2-ə D olacaq. Rusiyaya məxsus ada Vrangel adasıdır, 3-ə C. Nəhayət Amerika Birləşmiş Ştatlarına aid olan adalar isə Aleut adalarıdır. 4-ə də A. Cavab B bəndi. 1-ə B, 2-ə D, 3-ə C, 4-ə A. A ölkəsində ümumdaxili məhsulun həcmi 220 milyard dollar, ümummilli məhsulun ölkə xaricindəki dəyəri isə ümumdaxili məhsulun 15% qədərdir. Ölkədə xarici şirkətlərin payı 50 milyard dollardır. Ümummilli məhsulun dəyərinin nə qədər olduğunu hesablayın. Əvvəlcə yadımıza salaq ki, ümumdaxili məhsul və ümummilli məhsul anlayışları nə deməkdir? Ümumdaxili məhsul ölkədəki yerli və xarici şirkətlərin ölkə ərazisində istehsal etdiyi məhsulun ümumi dəyəridir. Ümummilli məhsul isə ölkəyə aid şirkətlərin həm ölkə ərazisində, həm də ölkədən xaricdə istehsal etdiyi məhsulun dəyəridir. Burada verilir ki, ümummilli məhsulun ölkə xaricindəki dəyəri ümumdaxili məhsulun 15% qədərdir. Biz bu rəqəmi tapmaq üçün ümumdaxili məhsul olan 220-ni vurmalıyıq 15-ə, bölməliyik 100-ə. Buradan aydındır ki, ümummilli məhsulun ölkə xaricindəki dəyəri 33 milyard dollardır. Verilir ki, ölkədə xarici şirkətlərin payı 50 milyard dollardır. Biz ölkədə yerli şirkətlərin istehsal etdiyi məhsulun dəyərini hesablamaq üçün 220 milyarddan 50 milyardı çıxmalıyıq. Bu da edəcək 170 milyard dollar. Ümummilli məhsulun dəyərinin hesablamaq üçün isə 170 ilə 33 milyardı toplamalıyıq. Bu da edəcək 203 milyard dollar. Deməli, ölkənin ümummilli məhsulunun dəyəri 203 milyard dollardır. Cavab A bəndidir. Doğru sıraları müəyyən edin. Biz cədvəldən fiziki coğrafi rayonlara uyğun gələn iqlim tipləri, habelə qoruq və milli parkın doğru uyğunluğunu müəyyən etməliyik. 1. Dağlıq Şirvan fiziki coğrafi rayonu. Burada iqlim tipi olaraq yarım səhra və quru çöl iqlimi verilmişdir. Qoruq və milli park kimi Türyançay qoruğu verilmişdir. Biz bilirik ki, Türyançay qoruğu Dağlıq Şirvanda deyil,
Acınuxur Ceyrançöl fiziki coğrafi rayonundadır. 2. Lənkəran fiziki coğrafi rayonu və mülayim isti iqlim tipi qarşısında isə Qızılağac Milli Parkı verilmişdir. Lənkəran fiziki coğrafi rayonunda mülayim isti iqlim tipi bəli mövcuddur, lakin Qızılağac Milli Parkı Kür Araz fiziki coğrafi rayonunda, yəni mərkəzi Aran fiziki coğrafi rayonunda yerləşir. 3. Ceyrançöl Acınuxur Yarım səhra və quru çöl iqlim tipi və Eldar Şamı qoruğu. Bu, doğru sıradır, çünki Eldar Şamı qoruğu Ceyran çöldə yarım səhra və quru çöl iqlim tipində yerləşir. 4. Qanıq əyri çay, mülayim isti iqlim və Zaqatala dövlət qoruğu. Biz bilirik ki, Zaqatala dövlət qoruğu Zaqatala rayonunda yerləşsə də, Bura Zaqatala Lahıç fiziki coğrafi rayonundadır. Halbuki Qanıq Əyri çay da Zaqatala rayonuna düşür, lakin Qanıq Əyri çayda Zaqatala dövlət qoruğu yerləşmir. Deməli, 4-cü sıra səhv sıradır. Nəhayət sonuncu Samur Dəvəçi fiziki coğrafi rayonu, yarım səhra və quru çöl iqlim tipi və Samur Yalama Milli Parkı. Samur Yalama Milli Parkı Samur Dəvəçi ovalığında yarım səhra və quru çöl iqlim tipində yerləşir. Deməli 5 də doğru sıradır. Bu halda test tapşırığının doğru cavabı 3-5 C bəndi olacaq. Po və Taxo çaylarının mənsəblərinin yerləşdiyi ölkələr üçün ümumi xüsusiyyətləri müəyyən edin. Aydındır ki, Po çayının mənsəbi İtaliyada, Taxo çayının mənsəbi isə Portuqaliyada yerləşir. İndi isə gəlin, İtaliya və Portuqaliya üçün ümumi xüsusiyyətləri müəyyən edək. Aralıq dənizi sahilində yerləşir. Bu ümumi xüsusiyyət ola bilməz, çünki İtaliyadan fərqli olaraq Portuqaliya Aralıq dənizi sahilində yerləşmir. Yayda quraq, yay quraq, qış rütubətli keçir. Hər iki ölkə Aralıq dənizi iqlim vilayətində yerləşir və burada yayın quraq, qışın rütubətli olması səciyyəvidir. 3 böyük yeddilik qrupuna daxildir. Portuqaliya İtaliyadan fərqli olaraq böyük yeddilik qrupuna daxil deyil. Fransa ilə quru sərhəddinə malikdir. Yenə də Portuqaliyanın İtaliyadan fərqli olaraq Fransa ilə quru sərhəddi mövcud deyil. Günəşin zenitdə olma prosesi müşahidə olunmur. Hər iki ölkədə günəşin zenitdə olma prosesi müşahidə olunmur, çünki həm Portuqaliya, həm İtaliya mülayim işıqlanma qurşağında yerləşir. İnkişaf etmiş ölkələrə aiddir. Hər iki ölkə inkişaf etmiş ölkələrə aiddir. Cavab 2-5-6 B bəndidir. Uzunluğu 106 kilometr olan Viləş çayı mənbəyini 2203 metr yüksəklikdən götürür. Onun orta meyilliyini hesablayın. Sadə test tapşırığıdır. Biz çayın orta meyilliyini hesablamaq üçün onun düşməsini uzunluğuna bölməliyik. Məlumdur ki, Viləş çayının mənbəyinin mütləq hündürlüyü 2203 metrdir. Biz onun düşməsini tapmaq üçün 2203 metrdən çayın mənsəbinin mütləq hündürlüyünü çıxmalıyıq. Çayın mənsəbi də Xəzər dənizidir, yəni okean səviyyəsindən 27 metr aşağı. Biz 2203 metrdən mənfi 27-ni çıxsaq, edəcək 2230 metr. Deməli, çayın düşməsi 2230 metrdir. Meyilliyi hesablamaq üçün M bərabərdir. 2230 metri böləcəyik çayın uzunluğu olan 106 kilometrə. Bu da edəcək təqribən 21 metr bölünsün kilometr. Cavab C bəndi. Cədvələ əsasən uyğun ölkələri müəyyən edin. Burada biz ölkələrə aid gələn müvafiq xüsusiyyətləri uyğunlaşdırmalıyıq. 1. Sosialist ölkə olub materik daxili mövqeyə malikdir. Distraktorlara nəzər yetirsək, sosialist ölkə olan Laos və Koreya Xalq Demokratik Respublikasının olduğunu görə bilək.
Myanma və Monqolistan sosialist ölkə hesab olunmur. Materik daxili mövqeyə malik olan ölkə isə yalnız Laosdur. Çünki Koreya Xalq Demokratik Respublikasının okeana birbaşa çıxışı mövcuddur. Deməli, birincidə biz Koreya Xalq Demokratik Respublikası, Myanma və Monqolistanı silməliyik. 2. Dünyanın ən böyük fosforit qurşağına malikdir. Biz bilirik ki, dünyanın ən böyük fosforit qurşağı Mərakeşdə, Atlas dağlarında yerləşir. Qviniyada isə zəngin boksit yataqları mövcuddur. Deməli, bizim cavabımızın artıq A bəndi olması təsdiqlənir. Digər xüsusiyyətlərə də nəzər yetirsək, yeni sənayeləşmiş ölkə olub, Latin Amerikasında yerləşir. Bəli, bu Argentinadır. Nəhayət, monarxiya idarə etmə formasına malikdir və dağlıq relyef üstünlük təşkil edir. Bu da Butan krallığıdır. Butan krallığı Himalay dağlarında yerləşir. Cavab A bəndi. Azərbaycanın intrazonal landşaftlarına aiddir. 1. Yerli amillərin şirin yeraltı suların səthə yaxın olması və çay sularının təsiri ilə formalaşmışdır. Bu fikir Azərbaycanın intrazonal landşaftlarına aid fikirdir. 2. Alçaq, orta və yüksək dağ landşaftları yarım siniflərinə ayrılır. Bu fikir intrazonal landşaftlarına aid olmayıb, dağ landşaftlarına aiddir. 3. Şollar düzündə rast gəlinir. Bəli, şollar düzündə intrazonal, düzən, meşə landşaftları yayılmışdır. 4. Naxçıvanın yüksək dağlığında geniş ərazi tutur. Xeyr, Naxçıvanın yüksək dağlığında intrazonal landşaftlar geniş ərazi tuta bilməz. Nəhayət, şaquli zonallıq nəticəsində əmələ gəlir. Bu, dağ landşaftlarına aid olub, intrazonal landşaftlara aid deyil. Deməli, test tapşırığının doğru cavabı 1, 3, B bəndidir. Dağ zirvələrinin düzgün verildiyi silsilələri müəyyən edin. 1. Yarı dağ yan silsilə. Bu doğru uyğunluqdur, çünki yarı dağ zirvəsi yan silsilədə yerləşir. 2. Qazan göl dağ, Murov dağ. Biz bilirik ki, Qazan göl dağ zirvəsi Zəngəzur silsiləsində yerləşir. 2. Hinal dağ Zəngəzur. Bu səhv uyğunluqdur, çünki Hinal dağ zirvəsi Murov dağ silsiləsində yerləşir. 3. Raqdan Şərqi Göyçə. Raqdan zirvəsi Baş Qafqaz, yəni Baş Suarici silsilədə yerləşir. Bu da səhvdir. 5. Zəfər zirvəsi Baş Qafqaz. Bu doğru uyğunluqdur, çünki Zəfər zirvəsi Respublikamızın ikinci ən hündür zirvəsi olub, Baş Qafqaz silsiləsində yerləşir. Nəhayət, sonuncu Kükürdağ Dərələyəz. Kükürdağ zirvəsi Naxçıvanda Dərələyəz silsiləsində yerləşir. Cavab 1-5-6 E bəndidir. İranla həmsərhəd olmayan inzibati rayonlar. A. Yardımlı imişli Neftçala. Neftçaladan fərqli olaraq yardımlı və imişli inzibati rayonları İran İslam Respublikası ilə həmsərhəddir. B. Ağcabədi, Beyləqan, Salyan. Ağcabədi və Salyandan fərqli olaraq Beyləqan inzibati rayonu da İranla həmsərhəd rayonlarımızdandır. C. Biləsuvar, Bərdə, Xocavənd. Bərdə və Xocavənddən fərqli olaraq Biləsuvar İranla həmsərhəddir. D. Masallı, Saatlı, Qubadlı. Doğru cavab məhz D bəndidir, çünki Masallı, Saatlı və Qubadlı inzibati rayonlarının İranla sərhəddi mövcud deyil. E distraktoruna da nəzər yetirək, Sabirabad, Cəllabad, Sədərək, Cəllabadın İranla sərhəddi mövcuddur. Həmçinin Sədərək də kiçik sahədə İranla həmsərhəddir. 40 dərəcə şimal enliyi paralelinin 40 dərəcə cənub enliyi paraleli ilə oxşar cəhəti. A. Çevrəsinin uzunluğu 25812 kilometrdir. Bu oxşar cəhət deyir, ümumiyyətlə xarakterik cəhət deyir, çünki həm 40 dərəcəlik şimal enliyi, həm də 40 dərəcəlik cənub enliyinin 1 dərəcəlik qövsünün uzunluğu 85,4 kilometrdir.
Biz bunu 360 dərəcəyə vursaq, paralel çevrəsinin ümumi uzunluğunun 30744 kilometr olduğunu tapmış olarıq. Deməli, A doğru deyil. B. Avrasiya və Şimali Amerika materikləri ilə kəsişir. 40 dərəcəlik şimal enliyi paraleli Avrasiya və Şimali Amerika ilə kəsişsə də 40 dərəcəlik cənub enliyi kəsişmir. C. 22 iyunda ən uzun gündüz müşahidə olunur. 22 iyunda ən uzun gündüz 40 dərəcəlik şimal enliyində müşahidə olunur. Cənub enliyində isə həmin tarixdə ən uzun gecə müşahidə olunur. D. Yaz gecə gündüz bərabərliyi günü günorta vaxtı günəş şüaları 40 dərəcə bucaq altında görünür. Hər iki enlikdə yaz gecə gündüz bərabərliyi günü günəş şüaları 40 dərəcəlik bucaq altında deyil, 50 dərəcəlik bucaq altında görünür. Deməli, D-də səhvdir. Nəhayət sonuncu E. Sakit və Atlantik okeanları ilə kəsişir. Bəli, hər iki paralel həm sakit, həm də Atlantik okeanları ilə kəsişir. Doğru cavab E bəndidir. Uyğunluğu müəyyən edin. Biz Qusar çayı ilə Araz çayı üçün oxşar və fərqli xüsusiyyətləri müəyyənləşdirməliyik. A. Mənsəbi okean səviyyəsindən aşağıda yerləşir. Bu xüsusiyyət ortaq xüsusiyyətdir. Çünki Qusar çayın mənbəyi, mənsəbi Xəzər dənizində mənfi 27 metrdədir. Araz çayının mənsəbi isə Kür çayıdır. Bu da mənfi 11 metr hündürlükdədir. Deməli, A ortaq xüsusiyyətdir. B transsərhəd çaydır. Qusar çaydan fərqli olaraq Araz çayı transsərhəd çaydır. Çay Türkiyə, İran, qismən Ermənistan və Azərbaycan ərazisindən axır. C. Hövzəsində yarım səhra və quru çöl iqlim tipi yayılmışdır. Həm Qusar çayın, həm Araz çayının hövzəsində yarım səhra quru çöl iqlimi yayılmışdır. Deməli, C də ortaq xüsusiyyətdir. Nəhayət sonuncu, qidalanmasında qar və buzlaqların ərinti suları üstünlük təşkil edir. Bu, Qusar çaya xas xüsusiyyətdir. Çünki Araz çayının qidalanmasında əsasən yeraltı suları üstünlük təşkil edir. Cavab 1-ə D, 2-yə B, 3-ə A, C. C bəndidir. Avstraliyanın ucqar qərb nöqtəsinə aid olan əlamətlər. Bizə məlumdur ki, Avstraliyanın ucqar qərb nöqtəsi Stip Point burnudur. İndi isə gəlin Stip Point burnuna aid olan uyğun əlamətləri müəyyənləşdirək. 1. İfrat rütubətlənmə şəraitinə malikdir. Biz bilirik ki, Stip Point burnu soyuq okean cərəyanı, Qərbi Avstraliya cərəyanının təsiri altındadır. Burada quraq iqlim şəraiti hakimdir. Bu fikir səhv fikirdir, yəni bu əlamət səhvdir. 2. Şərq yarımkürəsində yerləşir. Bəli, Avstraliya materiki cənub və şərq yarımkürələrində yerləşir. Dolayısıyla şərq yarımkürəsində yerləşir fikri doğru əlamətdir. 3. Yerləşdiyi ərazi seismik cəhətdən aktivdir. Ümumiyyətlə, Avstraliya materiki seismik cəhətdən aktiv materik hesab olunmur. 4. Afrikanın ucqar cənub nöqtəsindən daha şimalda yerləşir. Avstraliyanın ucqar qərb nöqtəsi Afrikanın ucqar cənub nöqtəsi olan iynə burnundan daha şimalda yerləşir. Nəhayət sonuncu Karpentariya körfəzinin sahilində yerləşir. Xeyr, Karpentariya körfəzinin sahilində Avstraliyanın ucqar şimal hissələri yerləşir. Cavab 2, 4, D bəndi. Xəritə sxemi əsasən doğru bəndi müəyyən edin. 1, 2, 5, yəni 1 rəqəmi ilə, 2 rəqəmi ilə və 5 rəqəmi ilə göstərilən ərazilər. Verilir ki, platformanın qalxan sahəsində yerləşir. Biz bunu bir rəqəmi üçün şamil edə bilmərik, çünki bir rəqəmi Kordilyer dağlarında, konkret sahil silsiləsində yerləşir. Bu sahə platforma sahəsi deyil.
B bəndində verilir 1, 2, 3 rəqəmləri göstərilir. Yağıntıların əsas hissəsi iyun, avqust ayları aralığında düşür. 1, 2, 3 bir rəqəmi ilə göstərilən ərazi yenə Aralıq dənizi iqlim vilayətidir. Burada yağıntıların əsas hissəsi şimal yarımkürəsinin yay aylarında, yəni iyun-avqust aylarında düşə bilməz, qış da düşür. Deməli, B bəndi də səhvdir. C. 2, 3, 5. Zəlzələ və müasir dağ əmələ gəlmə zonasında yerləşir. 2, 3, 5. İki rəqəmi ilə göstərilən ərazi Çin-Koreya platformasında yerləşir. 5 rəqəmi ilə göstərilən ərazi isə Dekan yaylasında yerləşir. Bu ərazilər platforma sahələridir. Yəni, bura zəlzələ və müasir dağ əmələ gəlmə zonaları deyil. Deməli, C bəndini də silməliyik. D. 3, 4, 6. Günəş il boyu üfüqün yalnız şimal tərəfində görünür. 3, 4, 6. Bu fikir. Yalnız 3 üçün xarakterikdir, yəni cənub tropikindən cənubda qalan ərazidir. 4 və 6 rəqəmi ilə göstərilən ərazilərdə isə günəş il boyu üfüqün həm şimal, həm cənub tərəfində görünə bilər. Deməli, D bəndi də səhvdir. Nəhayət sonuncu 4, 5, 6 savanna və seyrək meşələr təbii zonasında yerləşir. Həm 4 rəqəmi ilə göstərilən ərazi Şərqi Afrika, həm Avstraliyanın şimalı, həm də Hindistan yarımadası savanna və seyrək meşələr təbii zonasında yerləşir. Deməli, test tapşırığının doğru cavabı E bəndidir. Orta illik temperatur 12,7 dərəcə Selsi, orta illik yağıntı miqdarı 270 mm. Yuxarıda verilmiş göstəricilər Azərbaycanda hansı iqlim yarım tipinə və hansı məntəqəyə aiddir? A. Qışı mülayim keçən yarım səhra və quru çöl iqlimi ucar məntəqəsi. Bu test tapşırığının doğru cavabıdır. Ucar rayonunda qışı mülayim keçən yarım səhra quru çöl iqlimidir. Verilmiş iqlim göstəriciləri də ucar rayonu üçün xasdır. Digər distraktorlara nəzər yetirsək, yağıntıları bərabər paylanan mülayim isti iqlim Laçın rayonu verilib. Laçında ümumiyyətlə yağıntıları bərabər paylanan mülayim isti iqlim tipi yoxdur. C. Bütün fəsillərdə bol yağıntılı soyuq iqlim. Bu iqlim tipi, yarım tipi Böyük Qafqaz üçün xarakterikdir, lakin burada qarşısına Qazax yazılıb. D. Qışı quraq keçən mülayim isti iqlim, Lənkəran. Lənkəranda qışı quraq keçən mülayim isti iqlim deyil, yay quraq keçən mülayim isti iqlimdir. Nəhayət sonuncu yay quraq keçən soyuq iqlim Şuşa, yay quraq keçən soyuq iqlim əsasən Naxçıvanın orta dağlıq hissələri üçün xarakterikdir. Cavabın A bəndə olduğu təsdiqlənmiş oldu. Afrika və Cənubi Amerika litosfer tavalarının divergent zonasında yerləşir. Sadə test tapşırığıdır və test tapşırığının doğru cavabı D bəndi Müqəddəs Yelena adasıdır. Digər distraktorlara gəldikdə isə Seyşel adaları Afrika materikin şərqi hissəsində yerləşir. Falkland adaları yenə Cənubi Amerikanın şərq hissəsində yerləşir, lakin divergent sərhədə uyğun gəlmir. Galapagos adaları Sakit Okeanda Kokos və Nazca tavalarının divergent zonasında yerləşir. Pasxa adası isə yenə Sakit Okeanda Sakit Okean və Nazca tavalarının divergent zonasında, şərqi Sakit Okean qalxmasında yerləşir. Cavab D bəndi. Okeanda tədqiqat işləri aparan gəminin ekipajı exolotdan istifadə edərək A və B çökəkliklərinə doğru səs siqnalları göndərdi. Bu səs siqnalları müvafiq olaraq 11,2 və 9,7 saniyəyə geri qayıtdı. Bu çökəkliklərin dərinlikləri arasındakı fərqi hesablayın. Əvvəlcə gəlin, səs siqnallarının özləri arasındakı zaman fərqini hesablayaq. Biz 11,2-dən 9,7-ni çıxsaq, bu fərqin 1,5 saniyə olduğunu tapmış olarıq. 1,5-i də vurmalıyıq,
səsin suda yayılma sürətinə, yəni səs 1 saniyədə suda 1500 metr məsafə qət edir. Biz əgər 1,5-i 1500-ə vursaq, bunun 2250 metr olduğunu tapmış olarıq. Aydındır ki, burada gedib qayıtmadan söhbət gedir. Odur ki, biz 2250 metri də 2-yə bölsək, çökəkliklərin dərinlikləri arasındakı fərqin 1125 metr olduğunu tapmış olarıq. Cavab B bəndidir. Ekvatorial hava kütlələrinə xas olan əlamət. A. İllik temperatur amplitudu çox böyükdür. Bu səhv fikirdir, çünki ekvatorial hava kütlələrində illik temperatur amplitudu çox cüzidir. B. Dəniz və kontinental olmaqla iki yarım tipə bölünür. Ekvatorial hava kütlələri heç bir yarım tipə bölünmür. C. Yüksək temperaturu və ifrat rütubətli ilə səciyyələnir. Cavab məhz C bəndidir, çünki ekvatorial hava kütlələri ifrat rütubətli olması və yüksək temperaturu ilə seçilən hava kütləsidir. Digər distraktorlara da nəzər yetirək, yayda ekvatorial iqlim qurşağında, qışda isə subekvatorial iqlim qurşağında hakim olur. Fikir səhv fikirdir. Ekvatorial hava kütlələri il boyu ekvatorial iqlim qurşağında, yayda isə subekvatorial iqlim qurşağında hakim olur. Nəhayət sonuncu, qışda soyuq və quru, yayda isə isti və rütubətli olması ilə xarakterizə olunur. Artıq məlumdur ki, bu fikir səhv fikirdir, çünki ekvatorial hava kütlələri yüksək temperaturu və ifrat rütubətliyi ilə səciyyələnən hava kütləsidir. Xəritə sxemdə verilmiş A adası ilə bağlı cədvəldəki uyğunluğu müəyyən edin. Xəritə sxemə diqqətlə nəzər yetirsək, A adasının odlu torpaq adası olduğunu görmüş olarıq. Çünki odlu torpaq adası Cənubi Amerika materikinin cənubunda yerləşir və bu ada Drake boğazı vasitəsilə Antarktidadan ayrılır. Eyni zamanda adanın şərqində Atlantik okeanı, qərbində Sakit okean yerləşir. İndi isə gəlin odlu torpaq adası ilə bağlı cədvəldəki uyğunluğu müəyyənləşdirək. A. Materikdən Magellan boğazı vasitəsilə ayrılır. Bu doğru fikirdir, lakin qarşısına yanlış yazılıb. Deməli, A. Testimizin cavabı ola bilməz. B. Soyuq okean cərəyanlarının təsiri altındadır. Bəli, odlu torpaq adası soyuq okean cərəyanlarının təsiri altındadır. Cənub hissədən qərb küləkləri soyuq cərəyanı keçir. Eyni zamanda şərqdə Falkland cərəyanı, qərbdə Peru cərəyanları mövcuddur. Qarşısına da doğru yazıldığından cavab eləməz B bəndi olacaq. Digər distraktorlara da nəzər yetirək, iki ölkəyə məxsusdur. Bəli, ada Çili və Argentina ölkələrinə məxsusdur, lakin qarşısına yanlış yazıldığından cavab deyildir. D. Passat küləklərinin təsir dairəsindədir. Bu hissə passat küləklərinin təsir dairəsində ola bilməz, lakin qarşısına doğru yazılıb, deməli, səhvdir. Nəhayət sonuncu, mülayim iqlim qurşağında yerləşir. Bəli, odlu torpaq adası mülayim iqlim qurşağında yerləşir, lakin qarşısına yanlış yazılmışdır. Deməli, E də doğru cavab deyildir. Cavabın B bəndi olması təsdiqləndi. Doğru olmayan fikirləri müəyyən edin. 1. Ural və Volqa çayları daxili axarsız hövzənin çaylarıdır. Bu fikir doğru fikirdir, odur ki, test tapşırığının cavabı deyildir. 2. İnari və Sayma gölləri Finlandiyada yerləşir. Bu fikir də doğru fikir olduğundan test tapşırığının doğru cavabı ola bilməz. 3. Mənbəyini Tibet yaylasından götürən Yansızı və Xuanxe çaylarının uzunluqları çox olduğundan düşmələri çox kiçikdir. Xeyr, bu çayların uzunluqlarının düşmələrinə dəxli yoxdur. Çayların mənbələri kifayət qədər hündür ərazidə olduğundan və mənsəbləri dünya okeanı olduğundan Xuanxe və Yansızı çaylarının düşmələri böyükdür. Deməli, doğru olmayan fikirlərin biri 3-dür. 4.
Böyük göllər kompleksinə daxil olan 5 göldən ən böyüyü Böyük Ayı gölüdür. Bu fikir doğru fikir deyil, çünki Böyük Ayı gölü Böyük göllər kompleksinə daxil deyildir. 5. Kongo çayının hövzəsi 4 yarım kürədə yerləşir. Bu fikir səhv fikirdir. Kongo çayının hövzəsi 4 yarım kürədə yerləşmir. Bunun üçün o, bu çayın hövzəsi həm ekvator, həm də Greenwich meridianı xətti ilə kəsişməlidir. Deməli, 5-ci fikirdə doğru olmayan fikirdir. Nəhayət sonuncu, Victoria gölü Afrika platformasının əyilmə zonasında yerləşir. Fikir doğru fikirdir, lakin bizim testimizin cavabı deyildir. Cavab 3-4-5 E-bəndi. Havadakı su buxarının kondensasiyası nəticəsində yaranır. Bəsit test tapşırığıdır və test tapşırığının doğru cavabı C-bəndi dumandır. Hansı düzənlikdə buxarlanma qabiliyyəti daha aşağıdır? Sadə test tapşırığıdır və test tapşırığının doğru cavabı A-bəndi Şərqi Avropa düzənliyidir. Şərqi Avropa düzənliyindən fərqli olaraq Mesopotamiya ovalığı, Braziliya yaylası, Orinoko ovalığı və Hind Qanq ovalığında havanın temperaturu daha yüksəkdir və dolayısıyla burada buxarlanma qabiliyyəti də daha yüksəkdir. Temperaturu 10 dərəcə Selsi olan 1 kub metr havada 6,3 qram su buxarı vardır. Bu temperaturda havanın 9 qram su buxarı saxlaya biləcəyini nəzərə alaraq, doyma üçün neçə faiz rütubətin çatmadığını müəyyən edin. Gəlin, sadə tənasüb quraq. Əgər burada 9 qram doymuş hava 100%-dirsə, 6,3 qram x% olacaq. Buradan aydındır ki, x bərabərdir 70% olacaq. Deməli, havanın nisbə rütubətliyi 70%-dir. Doyma üçün neçə faiz rütubət çatışmır? Bu da 100-dən 70-i çıxsa 30% olduğunu tapmış olarıq. Deməli, havanın doyması üçün 30% rütubət çatışmır. Cavab 30. Ölkə əhalisinin sayı 30 milyon nəfərdir. Əhalinin 65%-i əmək ehtiyatlarıdır. Əmək ehtiyatlarının 80%-i 3-cü və 4-cü sektorlarda çalışır. 1-ci və 2-ci sektorlarda çalışanların sayını hesablayın. Əvvəlcə gəlin əmək ehtiyatlarının sayını hesablayaq. Burada 30 milyon 100%-dir, əmək ehtiyatları isə 65%. Deməli, biz 30-u vuracaq 65-ə. Böləcəyik 100-ə. Buradan da edəcək 19,5 milyon nəfər. Deməli, ölkədə əmək ehtiyatları 19,5 milyon nəfərdir. 3-cü və 4-cü sektorlar 80%-dirsə, 1-ci və 2-ci sektorlar 20% olacaq. Biz 19,5-i bu dəfə vuracaq 20-yə, böləcəyik 100-ə. Bu da edəcək 3,9 milyon nəfər. Deməli, ölkədə 1-ci və 2-ci sektorlarda çalışanların sayı 3,9 milyon nəfərdir. Cavab 3,9. Xəritə sxemə əsasən qızıl yataqlarının mövcud olduğu fiziki coğrafi rayonları müəyyən edin. Biz bilirik ki, ölkəmizin qızıl ehtiyatları Kiçik Qafqaz təbii vilayətində konkret olaraq Qarabağ vulkan yaylasında, Qarabağda, Gəncədə və Həkəri fiziki coğrafi rayonlarındadır. Burada verilmiş fiziki coğrafi rayonlarından ikini seçməliyik, çünki iki Gədəbəy inzibati rayonunun ərazisində yerləşir. Burada qızıl yataqları mövcuddur. Eyni zamanda 4 rəqəmi ilə göstərilmiş Qarabağ vulkan yaylasını seçməliyik, çünki burada da ZOD digər adı ilə Söyüdlü qızıl yatağı var. Nəhayət 5 rəqəmi ilə göstərilmiş ərazi Həkəridir. Həkəridə də Zəngilanda Vejinəli qızıl yatağı vardır. 1 rəqəmi ilə göstərilmiş ərazidə, yəni Araz boyunda, həmçinin Qazax Qarabağda və Ceyrançol Əcinoğurda qızıl yataqları mövcud deyildir. Cavab 2, 4,
5 olacaq. Böyük Viktoriya və Qızılqum səhraları üçün ümumi olmayan xüsusiyyətlər. 1. Mülayim işıqlanma qurşağında yerləşir. Bu, hər iki səhra üçün ümumi xüsusiyyətdir. Belə ki, Qızılqum səhrası şimal mülayim işıqlanma qurşağında, Böyük Viktoriya səhrası isə cənub mülayim işıqlanma qurşağında yerləşir. 2. İyul ayında 1 kub metr havanın su buxarı ilə doyma həddi yüksək olur. Bu, ümumi olmayan xüsusiyyətdir. Belə ki, Qızılqum səhrasında iyul ayında 1 kub metr havanın su buxarı ilə doyma həddi yüksək olduğu halda, Böyük Viktoriya səhrasında bu yanvar ayında olur. 3. Şimal və şərq yarımkürələrində yerləşir. Bu, Qızılqum səhrasına xasdır. Qızılqum səhrası şimal və şərq yarımkürələrində yerləşir. Böyük Viktoriya səhrası isə cənub və şərq yarımkürələrində yerləşir. Deməli, 3 də ümumi olmayan xüsusiyyətdir. 4. Avrasiya materikində yerləşir. Bu da ümumi olmayan xüsusiyyətdir. Qızılqum Avrasiya materikində, Böyük Viktoriya isə Avstraliya materikində yerləşir. Nəhayət, sonuncu, Eol relyef formalarına rast gəlinir. Hər ikisi səhradır. Səhralarda da aydındır ki, Eol relyef formalarına rast gəlinəcək. Cavab 2, 3, 4. Uyğunluğu müəyyən edin. Biz Labrador, Alyaska və Kaliforniya yarımadalarına uyğun xüsusiyyətləri müəyyənləşdirməliyik. A. Kanadaya məxsusdur. Bu, Labrador yarımadasına xasdır. Labrador yarımadası Kanadaya məxsus yarımadadır. B. Sahillərindən isti okean cərəyanı keçir. Bu, Alyaska yarımadasına xasdır. Çünki Alyaska yarımadasının sahillərindən elə isti Alyaska cərəyanı keçir. Kaliforniya və Labradorda isə soyuq cərəyanlardır. Labradorda elə eyni adlı soyuq Labrador, Kaliforniyada isə eyni adlı Kaliforniya cərəyanları keçir. C. Sahilləri iki okeanın suları ilə yulur. Bu, Labradora xasdır. Labradorun sahilləri həm Şimal Buzlu Okeanın, həm də Atlantik Okeanının suları ilə yulur. D. Tropik səhra iqlimi səciyyəvidir. Bu yarımadalardan Kaliforniya yarımadası üçün tropik səhra iqlimi səciyyəvidir. Nəhayət sonuncu, şimal qütb dairəsi ilə kəsişir. Bu yarımadalardan heç biri şimal qütb dairəsi ilə kəsişmir. Deməli, doğru cavab 1-ə AC, 2-ə B, 3-ə D olacaq. A ölkəsinin sahəsi 385 min kvadrat kilometr, əhalisinin sayı isə 5,5 milyon nəfərdir. Əhalinin əksəriyyəti Hind-Avropa dil ailəsinə mənsubdur. Avropada yerləşən bu ölkə NATO təşkilatının üzvü olsa da Avropa İttifaqına üzv deyil. Sahilləri iki okeanın suları ilə yuyulur. Zəngin neft ehtiyatlarına malikdir. Amma elektroenergetika sənayesində əsasən hidroenerji resurslarından istifadə olunur. A ölkəsini və bu ölkə ilə quru sərhədlərinə malik olan ölkələri yazın. Mətindən aydındır ki, söhbət Norveç krallığından gedir. Deməli, A ölkəsi Norveç krallığıdır. Norveç krallığının quru sərhədləri İsveç ilə, Finlandiya ilə və Rusiya Federasiyası ilədir. A ölkəsində əhalinin sıxlığını, əhalinin hansı dil qrupuna mənsub və bu ölkənin demoqrafik keçidin hansı mərhələsində olduğunu yazın. Əvvəlcə gəlin, əhalinin sıxlığını hesablayaq. Əhalinin sıxlığını hesablamaq üçün 5,5 milyonu bölməliyik 385 min kvadrat kilometrə. Bu da edəcək təqribən 14,3 nəfər bölünsün kvadrat kilometr. Deməli, Norveçin, Norveçdə əhalinin sıxlığı 14,3 nəfər bölünsün
kvadrat kilometrdir. Norveç Hind-Avropa dilailəsinə mənsubdur. Burada əhalinin əksəriyyətini Norveçlilər təşkil edir ki, Norveçlilər də German dil qrupuna mənsubdurlar. Nəhayət, Norveç inkişaf etmiş ölkədir. Avropanın inkişaf etmiş ölkələrində demoqrafik keçidin 4-cü mərhələsi səciyyəvidir. A ölkəsinin yerləşdiyi yarımadanı və ölkənin sahillərini yuyan dənizləri yazın. Məlumdur ki, Norveç krallığı Skandinaviya yarımadasında yerləşir. Ölkənin sahillərini yuyan dənizlər isə elə eyni adlı Norveç dənizidir, Şimal dənizi və Barents dənizidir. Norveçin Şimal Buzlu Okeanında xeyli adaları mövcuddur. Bu adalar qrupundan ən böyüyü Spitsbergen adalarıdır. Spitsbergen adalarının da sahillərini Grenlandiya dənizinin sularında suları yuyur. Biz bu siyahıya deməli Grenlandiya dənizini də əlavə edə bilərik.